Beynəlxalq Yer gününün keçirilmə əhəmiyyətləri 19-cu əsrin 2-ci yarısına təsadüf edir. Belə ki, Amerika Birləşmiş Ştatları sakini George Morton yaşıllaşdırma gününün keçirilməsini təklif edib və 1888-ci il aprelin 20-si ölkənin Nebraska ştatında ağac günü elan olunaraq bayram günü kimi qeyd edilməyə başlanıb. 1970-ci ildən isə Amerika Birləşmiş Ştatlarında ekoloji fəallardan olan senator Gaylord Nelsonun təklifinə əsasən ekoloji problemlərə ətraf mühitin çinlənməsinə əbi mühitin əhəmiyyətinə diqqət artırmaq məqsədi ilə həmin günün adı dəyişdirilərək Yer günü adlandırılıb. 1990-cı ildən başlayaraq Yer gününün əsas mövzusu təbi mühitə ilkin formada qoruyan milli parklara həsr edilib. Məqsəd xüsusi mühafizə olunan təbiət ərazilərində mövcud problemlərə, həmin problemlərin həll edilməsi üçün maliyyə yardımının göstərilməsinə ictimaiyyətin diqqətini cəlb etmək idi. Tədricən bu bayram beynəlxalq xarakter alaraq 150-yə yaxın ölkədə, o cümlədən Azərbaycanda qeyd olunur. Hər günə rəfəsində insanlar müxtəlif ekoloji tədbirlərdə iştirak etməklə ağaclar əkir, yaşıllıqlara qulluq edir, yaşadıkları əraziləri müxtəlif tullantılardan təmizləyir. Ekoloqlar ətraf mühitin sağlamlaşdırılmasına yönələn kütləvi aksiyalar keçirməklə əhalinin ətraf mühitin mühafizəsi sahəsində daha fəal olmağa çağırır. İlimki aprel Beynəlxalq Yer Günü ilə əlaqədar Ekologiya və Təbiət Sərvətləri Nazirliyi tərəfindən hər il müxtəlif tədbirlər həyata keçirilir. Ətraf mühitin mühafizəsi sayəsində ictimaiyyət arasında təbiqət işləri aparılır. Bu ildə paytaxtda və regionlarda yerli ictimaiyyətin nümayəndələri cəlb edilməklə imaclıqlar keçirildi, yaşyllıklara qulluq göstərildi.